Ötən ilin əvvəlində Azərbaycanda yanacağın, qazın və digər məhsulların qiymətləri artırılıb. Unikal xəbər verir ki, bunu Maliyyə Naziri Samir Şərifov, Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bu gün keçirilən iclasında 2021-ci ilin dövlət büdcəsinin icrası haqqında qanun layihəsinin müzakirəsində deyib. Bu, çox ağır addım idi. Amma bu gün dünya miqyasında qazın qiymətinə baxsaq, görək ki, bizdə qiymət heç nədir, deyə nazir qeyd edib.